Alo. Salam, Şamil Abdurrahimov. Bəli. Zəhmət olmasa saat 3-də Qusar rayon səfərbərlik şöbəsinə yaxınlaşardınız. Oldu, baş üstə. Mama, fuparaya, fupar tuxunu qancdı. Çıradım mən bala, hep on qazət, on çıradışına. O qardaya da, çınlı kola bir dəşbən mi? Çox, bətək. Çok harabatı. Ve sen. Eyvallah. Heh. Necəydin? Gel bir tane de oynayalım. Sağ salamat qayıt. Ne kadar hissi oynayalım? Heç ne inşallah. Cumhuruz bəhət bu dağda. Şiqiz öxüdür beni. Çatılıxeyin ole şalom, vətədədəyin ole şalom, vətədrüxeyin ole şalom, vətizmiheyin ole şalom, vətəgiyeyin ole mxos, xəsfeyin ole xayin ole simxa ole şalom. Amin. Raman, tam sağ? Bala, sağ salamat, buxacuq vaqım, qambay, buxacuğun vaq qoruşaq. Naratma baka, bitim şahat bakalım. Biz sinif olmuş mu aşağı? Qırgım uşağı oldun mu? Her bir ətirə adın. Ola adın, ha. Xubara, sağ salamete. Xuda doğru tere bala. Sağ salamete mama. Не переживай. Скоро все закончится, я вернусь. Хорошо. Мне пора. Я буду скучать. Gamaca biz şimdik. Amtan satmışı kalak gibi. Vətən bir yumruq misalındadır. Bu yumruğu möhkəmləndirən, əsalətli eləyən bu vətənin içində bir-biri ilə qardaş olan millətlərdir. Nə vətən bir barmağından keçər, nə də bu millətlərdən biri vətənindən. Dilimiz, dinimiz fərqli olsa da, hamımızın vətəni birdir. Biz hamımız böyük Azərbaycanıq. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər o can əmanəti, o əmanəti. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər o can əmanəti, o əmanəti.